Xətai rayonu Şirvani küçəsində məskunlaşan Babayeva Əslican icra başçısı və digər məmurlardan ölkə başçısına şikayət edib. Kanalımıza danışan Əslican xanım bildirir ki, illərdir uçuq sökük daxmada qalır. Yağış yağanda isə evi tamam su basır. Xəstə oğlu ilə birlikdə yaşayan Babayeva onu da bildirir ki, dəfələrlə icra başçısına müraciət etsə də onun səsinə səs verən olmayıb. Biz bugün Xətai rayonu Şirvani küçəsində Babayeva Əslicanın evindəyik. Gəlin birlikdə Əslican xanımın hansı evdə, hansı şəraitdə yaşadığını şahid olaq. Əslican xanımın evinin şəraitini sizə göstəririk. Buyurun, bu da yaşadığı ev. Yağış yağarkən suların altında qalır evi. İmkanlı şəxslərdən, icra başçılarına hər yerə şikayət edib. Bunun şikayətini heç kim qulaq asmayıb. Bu da bunun yaşadığı yer. Soyuducusu boş bir vəziyyətdə. Əslican xanımın xəstə bir övladı da var və bu xəstə övlad belə bir şəraitdə də yaşayır. Babayeva Əslican üçün qızıyım. Sizin probleminiz nəyinə bağlıdır? Problemim uşaqdır. Uşağım xəstədir. Cırdı çöpüdür. Ona görə qalmışıq. Burada 43 il Azərbaycan vətəniyəm. 43 il Azərbaycanı vətəndəşim. Farxada deyim, gəl çıxaq da Farxad. Burada keçim yoxdur. Deyim, amma mən burada doğulmuşam, burada qalacağım. İstəyirsən özün çıx gel. Neçə ildir bu evdə, bu şəraitdə yaşayırsın? Bu şəraitdə 10 ildir. 10 il, düz qranlandı olsun 10 ildir. Neçə dəfə rəis polkoma getmişəm. Bir 12 dəfə getmişəm. Axırı gedəndə deyir ki, siz o qədər gəlirsiniz ki, siz sonra nə dedik, gəl deyədin, gələrək. Sonra bir həftə çıxıb getdik, burada xonşumda zəng elədi, telefonum, bunun telefonu istəmədi, bunun telefonunu verdim. Zəng elədi ki, deyir ki, o xanıma deyin ki, o xanım kimi bizdə çoxdular. Ondan sonra mən getmədim. Neçə dəfə getdim oraya, neçə dəfə getdim. Zəkkə də getmişim, zəkkə də yaxşıdır, kömək eləyirik. Qurandan da sonra yağış yağmış da, burada ne toka yoxdur. Xonşularım gəlib götür, gördülər, deyir, ayata nədir bu, deyir, neyiniyim? Neyliyim, hara gedim? Bunu da xəstələyə gidip çıxıdı, burada da darman ala bilmirəm. Tükürünə də borcum var. Pensamı alıram, bunu darmanı xanısını da ala bilmirəm, deyil Farxad. Yarısını alaq, yarısında yemək də ayağı var, yeməki var bunu. İdiyacın hara şikayet eləmsiniz? Oy, rəis balkoma. Neyinçə dəfə getmək. Sonra xoşxadamdır. O da gəldi, baxdılar, dedi, yazdılar, bilmədim, dedi, narahat olma, hər şey yazıq, yaxşı olacaq. Şu, axırı dəfə, bir dörd dəfə də cəkcə getmişim, 12 dəfə rəis polkoma getmişim, nə qədər getmək olar? Axırı dəfə gedəndə xistəndim, bunu da nervələri tutdu, orada darman verdim, özləri də görüblər. Budur, baxın, qulaq alıram. Oğluma darman çatdıra bilmirəm. Magazinəyə borcum var. İcra həkimə getməyəcəm. Orada neçə dəfə getmişəm. Gəlib, baxıb gediblər, ondan sonra mənə kömək eləmirəm. Yəni, heç yerə getmək istəmirəm. Getmirəm. Uşağıma deyirəm, Farxad, gel bir dəfə də gedək, deyirəm, amma getmirəm. Neçə dəfə getmək olar? Neçə dəfə? Onu da deyinəyim. Möcələt eləyirəm ki, imhamlı cəmaata biraz kömək gəlirsinlər. Mən heç istəyirəm ki, uşağım bu vəziyyətdə qalıram. Suldur, suun içində buna olmaz. Magazinə borcum var. Xaladildiklərim borcunədir, borçdur.